Ukraynalı diversant Rusiyanın Pskov vilayetində Viretiya aerodromunun ərazisində daxil olaraq partlayıcı maddə yerləşdirib. Nəticədə 2 K-52 və 1 Mi-28 helikopteri məhv edilib. Daha 2 helikopter zədələnib. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Ukrayna Telegram kanallarında diversantın aerodromda partlayıcı maddə yerləşdirməsini əks etdirən görüntülər yayılıb. Rusiyanın baza Telegram kanalı isə həmin aerodromda daha bir partlayıcı maddənin aşkarlandığını yazır. Qeyd edək ki, Pskov vilayəti Ukraynadan 600 km məsafədə yerləşir.